Mahallesi götürürüm. Gözü bilmiyorum. Şuralarım küçelerde kalıp yine yok, içmeyi yok, dolanışıyor yok. Madem kömek darlık ile mülekin yerindir ise onu da üstüm başın kanalıyım diyelim. Bu şahımı yıkamı oturturam aldım. Kanalımıza müraciət edən Bərdərayon Kətəlpara kənd sakini Rahilə Qarayeva bildirir ki, qonşularda qalır. Belə ki, bir il öncə keçmiş kürəkəni qızını və Rahilə xanımı bıçaqlayaraq evlərini yandırıb. Hadisə nəticəsində ana xəsarət alsa da qızı dünyasını dəyişib. O gündən etibarən vətəndaş küçədə yaşayır. O, əlavə edir ki, məsələ ilə bağlı Bərdərayon İcra Hakimiyyətinə müraciət etsə də, onun evinin təmir olunması və ya yeni ev verilməsi üçün heç bir tədbir görülməyib. Qarayeva Rahilə İbrahim kızı. Kətərpara kəndinin, Bərdə rayonunun Kətərpara kəndində yaşayıram. Nədir şikayətiniz? Mənim şikayətim odur ki, yoldaş prezidenti və onunsa Mehriban xanıma xahiş edirəm. Bu dövlət başında işləyənlərin hamısına ama yardım eləsin. Niyə eviniz yanıqdır? Evimiz, nə bilim. Təxminən bir il bundan öncə hadisə olubdur. Bəli. Kızınızı öldürüblər. Öldürüblər. Ona görə də qadınlar evinizdə yandırıb gediblər. Evimizdə yandırıblar. 5 balayla küçələrdə qalmışam. Özüm də xəstə adamam. Müalicə görürəm. Göstər görüm xəstəliyi. Bax, baba baba baba. Həmin hadisə vaxtı olub da sizdə. Hadisə vaxtı. Sizi də yaralayıblar. Baba baba baba. Bax buralarım. Bu qolum bax bax. Hamısı ondan. Bir ildir çöllərdə qalmışıq. Bəli, bir ildir çöllərdə qalmışıq. Müraciət eləmisiniz Bərdə rayon icra hakimiyyətinə. Fövqəladə hallar. Bərdə rayon icra hakimiyyətinə də müraciət eləmişik, bizə köməkdarlıq eləmirlər. Ondan sonra nə bilim, kimə lazımdır, onu eləmişik, eləmirlər köməkdarlıq. Müraciət eləmişsiniz, eləmirlər. Bəli, hamısına müraciət eləmişik. Bəs indi harada qalsınız? İndi mən burada qalıram, birdən də olur vəfa, baba. Zəhmət olmasa kes göstə görürüm. O uşaqlardır. Birdən yanımda qalır, birdən də uşaqdır, xəstə adamda aparam uşağı. Bəs işıq yox, qaz yox, su yox, necə qalırsan? Şamla qalıram. Dopu qazımız var, onunla yemək pişirirəm. Nə bilim, qonşulardan köməkdarlıq alıram, kömək istəyirəm. Biri yemək gətirir, biri suyumu gətirir, biri çayımı gətirir. Nasaz adamam, bax bir il yarımdır. Bəs icra hakimiyyəti sizə heç bir köməkliyə eləmədi? Xeyr, heç bir köməkdarlıq eləmir. Madə üçün bizim heç nəyimiz yoxdur. Sizə köməkdarlıq eləyə bilmərəm. Bəli, yaşayamıyorum, bir komşularda kalam. Gecedim görürüm, korkuram bir de. Şu an götürüm bu komşuda kalam, o komşuda kalam. Allah da adlarına yesin. Evim olsa, özümün evim olsa evimde kalam. Nesi defa gitmişsiniz icra hakimiyyətinə? Çok gitmişim, arada da bir 4-5 defa gitmişim. Bəs deputata müraciət eləmişsiniz mi? Deputatlara da müraciət eləmişim. Hansı deputata müraciət eləmişsiniz? Adıya yadımda. Zahid Orca? Bəli. Ne dedi Zahid Orca? İstə dedi, köməkdarlıq eləyirəm, indi dedi ki, eləmirəm. Eləmirlər heç biri, heç biri mənə köməkdarlıq eləmirlər. Artıq dedi də xahiş eləm, qurban olum, ayağınızın altında ölüm. Mənim 60 yaşım var, heç az yaşım yox. Küçələrdə onun qapısında qalıram, özümün də deyək burada qalıram, burada da. Birdən uşaqdır, qorxu eləyir, gedirik, qonşularda qalıram.
Vətəndaş kanalımız vasitəsilə ölkə başçısı İlham Əliyev, birinci vitse prezident Mehriban Əliyeva və adiyyatı qurumlara müraciət edir. O, ona yardım edilməsini xahiş edir. Artıq sizi xahiş edirəm prezidentimizə İlham Əliyevə, Mehriban xanıma, o başda oturan vəzifəli adamlara artıq dərəcədə mühakimə eləsiniz. Xahiş edirəm. Artıq dərəcədə xahiş edirəm. Xalqımdan kömək darıq istəyirəm, cəmatımdan kömək darıq istəyirəm. Belə nəsə demək? Kətdə yaşayanlar, yaxşı deyim, imkanlı adamlar olsun, kömək darıq eləsin, ayaqlarınızın altını döyülün. Bax, bu kənd adamları, dövlət nəzər deyim, bu kənd işçiləri, bu şəhər işçiləri, hamısı kömək darıq dursun. Mən də bundan artıq...